tək qoyan balalarıyla arvad oldu. Teşekkür ederim. Balalarıyla arvad oldu. Büyükü günə qədər. Mən yaxşı dünəndən efirdə Zahir müəllimin verilişində durdum, Füzulinin yanından çəkildim qırağa. Yaxşı, adboy verdiniz. Niyə balaları ikinci dəfə qoşub demək ki, atamızsan, ürəyimizsən, canımızsan, qayıt gəl evə. Niyə demədi? Hindiyə qədər Füzuli 1 il 6 ayda efirə gedir, gəlir, gedir, gəlir. 1 il 6 ayda niyə demədiniz? Mən Füzulini istəyən kimi ata da mən Füzulini istəyən kimi oğlu da, qızı da, arvad da deyir ki, yanında durmasın. Nəsiri də, kökü də. Niyə? Niyə? Yaxşı, 1 il 6 ayda yollarda sürünür da şeydə, nədir? Bakı, Atabey, Bakı, Atabey. Sığınacaq, Bakı sığınacaq, Atabey. Bir də ki, harada işləyir az bu? Təxər sekində. Yaxşı, bu adam 1 il 6 ayda təxər sekində işləyir. Təxər sekində işləyir. Quru çörəyə də çəkib atıbdı. İşlədiyi yerdə çəkib atıbdı. Yaxşı, 1 il 6 ayda bu işləyə balasına baxıbsa, onda balan atan ağarmadı, balan arkordu da. Mən bu oteldə qaldığım oteldə sığınacaqda 3 dənə ata yola salmışam. 3 dənə. Zahir müəllimin 3 dənə ata yola salacaq. Mən də olmuşam. Göy paltarı şəkildə mən də olmuşam. Ağzımda maska. Qaldığım sığınacaqda. Qocalar evinə. 3 dənə ata. Yaxşı. Neyniyib ata? Gələn bu vaxtı oğlu əskər gedir. Gələn bu vaxtı Füzulinin oğlu əskər gedir. 40 yaş olur Füzulinin. Bəs niyə ay oğlum, ay qızım, üzümü tuturam, qoy kayıtlarım geçsin. O sizin Atos size atmır. Mən onunla ailə quranda Atos size atmır. Daha da mən imkan verəcəm ki, ata ilə bala görüşsün. Daha da mən imkan verəcəm ki, ata ilə bala danışsın. Mən ona imkan verəcəm. Mənim də balam var. Mənim də balam var. Ata ilə balanı ayırmaq günahdır. Allah qarşısında günahdır. Amma onun arvadı elədi. Çok soruyorum. O el qabarına, onun əlin qabarına baxıram, ağlamağım gəlir. Dünəndən o pis olanda əlin içini oxaladım, ağladım mən orada. Özümü saxlayamadım, dedim məni çəkilməsin. Çünki Füzuli yaxşı adamdır. Füzulinin arvadı elədi. Kişi arvadı, başını aşağı eləyər. Arvad var ya, arvad. Kişinin papağını aşağı eləyə bilər, yuxarı eləyə bilər. Yaxşı, mən efirdən qıraqda Füzuli ilə bərabər oturmuşdum da. Füzuli ilə bərabər. Füzulinin yanından çəkildim, getdim. Başqa divanda oturdum. Niyə ikinci dəfə qızı zəng eləmədi? Niyə eləmədi? Ki, ata, ya canımsan, ciyarımsan. Dur gəl yanıma, ölməmişik ki. Oğlu da, qızı da. Anam o geçsin, gəl yanıma. Niyə demədi? Onda ona deyərəm ki, bərəkallah qızımsan, oğlumsan. Niyə demədi? Onda deyərəm ki, durun gəlin Füzuli Atuzun yanına, gedək hamımız Qəbəliyə. Niyə demədi? Hə? Amma mən Füzulini götürüb çıx gedirəm Qəbəliyə. Düz gedəcəm Qəbəliyə. Füzulini bura tək qoymayacam. Onu umud olsunlar. Ne yazdılar? Tamam Arzuhan, necəsən? Yaxşam bizim, sən necəsən? Sən yeməyə baxıb gəlin. Sen. Salam vereyim, salam. Teşekkür ederim. Dostlar, hediye ne atırdınız? Allah kesenize bereket versin. Hediye attığınız için. Çünkü güzel danışırken hemen sesimiz değer çıkardı. Özümden rahat hissediyorum. Teşekkür ederim. Ama bir nefer kimi desteği olsun. Zahmet olmasın. Benim halim. Çok sağ olun ya. Var olasın. Yoklanmır. Aleyküm selam, burada değil. Bak bunlara salam göndereyim. Bilmiyorum. Böyle bakıyorum.
Belə deməkdə dostlar, istemək tam başqa şeydir. Çox sağ ol Samira xanım, var olasın. Allah razı olsun. Salam papatya. Zaten mən təkim. Həmişə tək olmuşam. Salam yəni, salam. Hayda. Kimsesiz, çok sağ ol, Allah razı olsun. Kimsesiz kaldım, teşekkür ederim. Olacak. Hazırlaşacak bir işe tabii ki. Bak, razılaşsaydın evliliği verirdim. Yemek yani. Çok sağ ol. İşte ne tür olacak? Narahatsız olmuştum ben. Ne tür olur? Teşekkür ederim. Hediyen için var mısın? Başım ağrıyor işte. Tekim ben. İnşallah. Ağzı yaxşı. Heç kəsə zoşlamamışlar. Sağ olun, var olun. Ne açsam. Sənə yaxşı yol gətirilər, sənə uğurlar olsun. Başı aşağı salla bacı işdə.